gün dünyada 850 milyon insan aclıqla mübarizə aparır və bu rəqəm durmadan artmaqdadır. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı FAO-nun məlumatına görə, buna səbəb dünyamızda toqquşmaların, müharibələrin artması, iqlim dəyişikliyinə bağlı quraqlıq, məhsuldarlığın azalması, eləcə də iqtisadi inkişafla bağlı məsələlərdir. Qurum hesab edir ki, aclıqla mübarizə aparmaq üçün dünya dövlətləri ilk növbədə kənd təsərrüfatının inkişafına diqqət ayırmalıdır. İnsanların kifayət qədər qida qəbul edə bilməməsi məsələsində ən çox əziyyət çəkən ölkələrin sırasında Yəmən, Suriya, Afrikanın əksər bölgələri fərqlənir. FAO-nun Azərbaycandakı ofisinin rəhbəri Mələk Çaxmaq bildirir ki, qida çatışmazlığını kəskinləşdirən amillərdən biri münaqişələrdir. Toqquşmalar olduqca, barış olmadan qida təhlükəsizliyi sağlanamaz. Qida təhlükəsizliyi yoxsa da əgər, o zaman da barış olamaya biliyor. Bunlar birbirini besleyen şeyler. Hükümetlerin kent tesarrufatına yatırım yapması, investiye yapması, insanların gelir seviyelerinin, dar gelirlilerin, dar teminatlıların gelir seviyelerinin yaşlılaştırılması ki gıdaya, yaşlı gıdaya el çatanlıkları artabilsin. Ve de barış gerekiyor dünyada. Azərbaycan qida təhlükəsizliyi tam təmin olunmuş ölkələrdən sayılır. Müstəqillikdən sonrakı 15 il ərzində bunun təmin olması istiqamətində görülən tədbirlər öz bəhrəsini verməyə başlayıb. Ölkəmizdə son illərdə iqtisadiyyatın diversifikasiyası çərçivəsində ərzaq istehsalı diqqətli olan sahələrdən biridir. Fermerlərin bu yaşama tutunma, bu dəyişən kənd təsərrüfatı şəraitinə uyumlaşdırılması, bakın bunlar çok vacip. Daha yaşlı su varma, damcı su varmadan belki olabilsin daha fazla faydalanma ve su kaynaklarının daha iyi muhafaza edilmesi ve fermere çarptırılması bu konular çok vacip. Bu sahalarda Azerbaycan'ın bu kent tesarrufatında su varma ve iklim değişikliğine çevik kent tesarrufatı ki biz FAO olarak bu konuda yeni layihələr planlaştırmaktayız. Dünya Qida Gününün əsas şüarı sağlam qidalanma ilə sıfır aclıq aksiyasıdır. Burada əsas hədəf ölkədə yetərli ərzaq ehtiyatlarının yaradılması deyil, insanlarda təhlükəsiz və sağlam qidalanma mədəniyyətini yüksəldilməsidir. Statistikaya görə hər 5 insan ölümündən biri məhz sağlam qidalanmama ilə əlaqəlidir. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi fəaliyyət göstərdiyi 2 il ərzində təhlükəsiz qidanın təmin olunmasına nəzarətlə yanaşı, həm də istehlakçılarda sağlam qidalanma vərdişlərinin aşılanması istiqamətində geniş tədbirlər həyata keçirib. Əsas məqsəd istehlakçıların təkcə təhlükəsiz yox, həm də keyfiyyətli qidalarla təmin olunmasıdır. Qida Təhlükəsizliyi Agentliyi olaraq bizim əsas məqsədimiz minimum keyfiyyət tələblərinin təmin olunması və daha yüksək keyfiyyət göstəricilərlə bağlı istehlakçıların aldadılması hallarının qarşısının alınmasıdır. Yəni insan aşağı və orta yüksək keyfiyyətli qida istehlak edə bilər. Əsas önəmli olan ondan ibarət ki, istehlakçılar aldığı qidanın keyfiyyət səviyyəsi ilə bağlı düzgün, dolğun və dəqiq məlumatlandırılsın. Qurum rəsmisi qeyd edir ki, son illər Azərbaycanda tez hazırlanan fast food qidaların istehlakı artır. Aparılan təbliğat, təşviqat və tənzimləmə tədbirlərindən biri də istehlakçıların məhsulun dadına deyil, faydalı və rasional olmasına görə seçməsinə yönəlib. Maarifləndirmə tədbirlərinin digər bir istiqaməti isə sahibkarlarda sosial məsuliyyətin artırılmasıdır. Dünyada da əsas çağırışlardan biri əhali arasında sağlam qida və düzgün qidalanma, həmçinin israf hallarının aradan qaldırılması üçün maarifləndirici tədbirlərin davamlılığını təmin etməkdir. Bu məsələlər hər il 16 oktyabr tarixində BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı FAO-nun təsis olunduğu gün, Dünya Qida Günündə yenidən gündəmə gətirilir. Nailə Həsənova, Seymur Sahibzadə, CBC.